Hal-hazırda mən nə texnika götürməmişəm, nə bankda olmamışəm, heç bir şeydən cənab prezident, mənim xəbərim yoxdur. Kəsib bilib, savasız bilib bu hərəkətlərin mənim başıma oyun açmışdardı. Kanalımıza müraciət edən Saatlı rayon sakini Elnur Ağayev bildirir ki, Nəmət Talıbov adlı şəxs onun anasını aldadaraq oğlunun şəxsiyyət vəsiqəsini alıb və adına texnika götürüb, pulunu ödəyib. Vətəndaş əlavə edir ki, hazırda o borca görə Interpol tərəfindən axtarışa verilib və Kazan şəhərində yaşadığından Azərbaycana gələ bilmir. Şikayətçi kanalımız vasitəsilə Prezident İlham Əliyev və aidiyyətli qurumlara müraciətdir. O, anasının xəstə olduğunu bildirərək bu məsələyə ciddi yanaşılmasını və günahkarların cəzalanmasını xahiş edir. Mənim şikayətim bundan ibarətdir ki, Səhatlər rayonu Seyidlər kəndinin sakini Talıbov Nəmət Əlpağoğlu. 2016-cı ildə anamla mənim şəxsiyyət vəsiqəmi almış, işadi ilə məni işə düzəltməklə aqrarizmlə texnika traktor aformət eləmiş mənim adına. Mən bilərək ki, mənim adına aformət eləmiş, mənə interpola verdirmiş, yezməsinə arxlanaraq Sabratanə məhkəməsi Pənafov Füzulli Novruzəli oğluna arxlanaraq Sałatlı rayonun məhkəməsinə tapşırıq verilərək Abuşov İxtiyar Əliyarov oğluna mənə Interpol verdirmişdi. Hal-hazırda Kazan şəhərində yaşayıram, Rusiyanın Kazan şəhərində. Hal-hazırda Azərbaycana gələ bilmirəm. Xahiş edirəm cənab prezident, anam xəstədir. Məni bunlar kasıb bilib, savasız bilib Mənə bu işləri tələtmişdərdi. Aformit elə mənim adına texnika götürüb mənə sələyib yemişdərdi. Mənim adına aformit elənilib ki, siz ödəyin. Xahiş edirəm cənab nazirlər. Mənə kömək edəsiniz. Rusiyanın Kazan şəhərində yaşayıram hal-hazırda. Azərbaycana gələ bilmirəm. Xahiş edirəm mənim bu şikayətimə baxasınız.